Bu gördüyünüz maska bir həftə qalacaq qaşınızda, bir həftədən sonra siləcəksiniz. Bu qaşın çölə çıxa bilmərəm axı mən. Axı sizə deyiblər, deməyiblər? Xeyr, mən heç kəs heç nə deməyib axı bu barədə. Necə yəni? Yəni bu qaş qalmalıdır da belə bir Mənim həftə. gedəcək yerim var. Bu qaşımla necə çıxa bilərəm, necə gedə bilərəm? Cəmiyyətdə necə gəzə bilərəm bu qaşla? Mən bilmirəm də, indi işin prosesin bir növüdür ki, bir həftə bundan gəzəcəksiniz. Yox, yox, belə gəzə bilmərəm axı. Yox, mən də silə bilmərəm axı bu gəl qalmalıdır da bir həftə. Axı bu çox eybəcər qaşlardır. Eybəcərdir. Əlbəttə. Bəyənmədiniz mənim işimi? Onun altdakını bəyəndim, bunu yox. Tək ki belə gəzməyəcəksiniz. İndi 5 dəqiqə bu silinəcək. Hə, silinəcək, hə. Bu maskadır, 5 dəqiqə qalır, sonra silirik. Okay? Əlimi vuram işləyim, doğrudan görürəm bu çəkilmədi, yoxsa tük effektidir. Tükdü yəni mənim qaşıma. O qədər möhtəşəm, çox gözəl. Bəyəndinizmi? Çox, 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 çox. Sözün əslini, çox.